gedənlər, gələnlər öpüb bağıma basırdı. Bu dəfə gələndə nə qədər edirəm ki, öpüm deyir ki, mama, gələcəm, onda mənə nə qədər istəyirsən öp, indi tələsirəm, gedirəm. Uşaqlığından, daha kimlərə qədər, xatirələrindən, özündən danışıb. Zaur Ələsgərli 1995-ci ildə Sumqayıt şəhərində dünyaya gəlib. Çox sakit uşaq idi, mülayim uşaq idi. Bilirsiniz, bir gündə neçə dəfə, məsəl üçün, harası göndərim, gedərdi, deməzdi ki, mən yorulmuşam, deməzdi ki, mən getdim. Elə bir ki, mənim sağ əlimdə elə bir uşaq idi. Həm də vətənpərvər uşaq idi. Xatirələrindən danışın. Yəni, ailəsinə qarşı olan sevgidən. Birisi istəməzdi ki, kimsə çətinlik çəksin, kimsə bir pis olsun. Həmişə özünü atırdı qabağa kimi, amma mən eləyərəm, mən gedərəm. Bazara gedirdik, balacaydı. Gücü çatmırdı, yenə götürürdü sonqanı ki, özə deyirdi, ana deyir, sən yorulursan da ver, mən götürüm. Elə bir uşaq idi. Məktəbə də gedəndə, hələ heç məktəbə getməmişdən qabaq bir dəfə dedi ki, ana, mən deyir, dərslərimi oxumasam, mən döy oxuta, mən oxumaq istəyirəm. Amma bir dəfə olsun, mən onun əlindən tutub rüçkəyindən dərs yazdırmamışam. O qədər gözəl yazırdı ki, müəlliməsi götürürdü onun yazdıqlarını, dəftərini. 11-ci sinifin uşaqlarına göstərirdi ki, baxın, 1-ci sinif uşağı gör, necə yazır, qəşək səliqəli yazır. Xətti çox gözəl idi. O əvvəl Sumqayıtda orta məktəbi oxuyub, 13 saylı orta məktəbdə, 3-cü mikroyunda, 3A sinifində oxuyub, yaxşı oxuyan idi. Dərsə davamiyyəti də yaxşı idi. Heç çox müəllimi şikayət eləməzdi ki, məsəl üçün, Zuhar qaçdı ya Zuhar neynədirsə. Həmişə dərsdə mən ona deyirdim ki, məktəbə gedirsən, sən oturub oxumalısan, tənəfüsdə oynamaq olmaz. Ancaq o biri dərsin dərslərini təkrarlamaq lazımdır ki, müəllim soruşanda pis olmayasın. O da elə idi. Sözə baxan uşaq idi. Nə deyirdim? Deyirdi ki, hə ana, sən düz deyirsən. Dərsini oxuyurdu, əlaçı idi. Evdə kiminlə dostluq edirdi, necədaşlıq edirdi? Qardaşı ilə. Hə. Necə evlad idilər? İki qardaşı idilər. O hər şeyini qardaşı ilə bölüşürdü. Sonra biz köçük Nasosniyə, Tağıyev qəsəbəsinə, 19 saylı orta məktəbdə orada oxudu. Deyirdi, mən istəmirəm ki, uşaqlar bilsin ki, mənim müəllimim mənim xalamdır. Amma qardaşına qıcıqlandırırdı, deyirdi ki, bax, xala mənim müəlliməmdir, sən müəllimən deyil. Oxuyan şagird olub? Hə, oxuyan şagird olub. Mən iclasa gedəndə heç vaxt başım belə aşağı düşməzdi. Qanadım olsa çağırdım. Müəllimi o qədər deyirdi ki, çox gözəl oxuyur, yaxşı oxuyur. Həmişə tərifləyirdilər onu. Həm nümunəvi uşaq idi, həm də yaxşı oxuyan idi. Qoyma-qoyma əlaqəsini deyirdi. Yaxşı. Çək-çəlişdən olurdu, əmsi uşaqlarına yığışırdılar. Elə bir ayda bir dəfə yığışıb söhbət sad edirdilər. Hətta bu sentyabr ayında bu, özünə prav alıb, əmsi oldu almışdı. Zəng edib demişdi ki, qaqa deyirdilər bunlar öz aralarında. Demişdi ki, qaqaş, mən prav almışam. O da deyib ki, əmsi oğlu Emindir. Deyib, mən də almışam. Deyir, əlimdə işimiz var, bu işimiz qutarsın. Hə, gələrəm bir yerdə qeyd edəyərik. O işlərdə bu müharibə olur.
görmeyeceğim. Son bir sual vermek istiyorum. Buyurun. Zahra hakkında kitap yazılsaydı, kitabın adını koymak isterdiniz? Kitabın adını? Hayat benden doydu. Ben hayattan doymadım. Bu da ben. O belki de hayattan doymadım. Burada vaziyet alalım. Her şey zor, her şey güzel, her şey bomba. İnşallah bundan da yaxşı olacaq. İnşallah bundan da irəli gedəcək. Narahat olmayın. Əvvəla salam. Allah sizə səbir versin. Çox sağ ol. Bizə həyat yollaşıqdan danışırlar. Xəsiyyətindən, ailəsinə olan sevgisindən. Onu onsuz da tanıyanlar tanıyır, yəni bilirlər necə gözəl insan olduğunu, həmçinin necə ailə canlı olduğunu, ailəsinə, uşağına necə bağlı olduğunu. Evdə dinməzdə danışmazdı, yəni çox sakit insan olub, xasiyyəti elə idi. Amma övladına da çox bağlı idi, həddindən artıq. Məsələn, işdən nə qədər yorğun gəlirdi, işin necə ağır olduğunu mən bilmirdim. Amma çox çətin işdə işləyirmiş. Ona baxmayaraq yenə də məsələn gəlirdi o cür yorğunluğun üstünə. Övladı ilə oynayırdı, deyirdi, gülürdü uşaqdan. Yəni hansı at olsa deyər ki, bəs yorğunam falan. Heç elə söz eşitmədim mən onu. Tanışdığımız 8 ildir. 3 ildə ailəliyik, amma mən 8 ildir tanıyıram yoldaşımı. Yəni bir-birimizə üzr istəyirəm, sevgi ailə qurmuşuq. Həqiqətən də elə sevilməyə də layiq insan idi. O qədər gözəl xasiyyəti olub ki onun. Mən hələ də yəni onun ölümünü qəbul edə bilmirəm. Heç bir zaman qəbul edəməyəcəm. Uşaqlarına qarşı olan arzusunu. Uşaqlarının heç birini görməyib, bir oğlumuzu görməyib. Şəhid oldu. 3 ay keçdi üstündən övladımız dünyaya gəldi. Amma adını qoymuşdu. Adı Ayazdı. Böyük oğlunun da adı Ayxandı. Həmişə istəyirdi ki, onlarla bağlı belə deyim sizə, özü çox çətinliklərindən böyüyüb. Yəni kasıbçılıq içində böyüyübdü. Özü həmişə deyirdi, mən imkan vermərəm. Ayxan barəsində deyirdi, indi Ayazı görməyib deyə. Ayxana deyirdi ki, qoymayacam o çətinlik çəksin. Problem yaşamasın. Maddi cəhətdən imkan vermərəm. Həqiqətən də dediyin elədi, amma özü olmayacaq. Canı bahasını elədi bunu, belə deyim. Yəni, yenə də ailəsi üçün elədi, hər şeyi ailəsi üçün elədi, vətən üçün elədi. Vətənlə çox bağlı oğlan idi. Bunu sübut da elədi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, içində mənim yoldaşım olmaqla. Sabah da ad günüdür. İnşallah 26 yaşını tamam olur yoldaşımın. Cənnətdəki ilk yaşı. Onun adına çox xoşbəxtəm. Bilirəm, onun yeri rahatdır. Amma bizə görə çətindir. Çox çətindir. Allah səbir versin bütün şəhid ailələrinə. Danışanda son zamanda danışanda nə deyirsiniz? Üçüncü dəfə danışmışam, oktyabrın 30-u. Həmin günü əvvəlki günlərə nisbətən çox zəng elədi. Əvvəllər zəng eləmirdi çox o qədər. Müharibə başlayandan getdi. Sentyabrın 25-i günündən getdi. Yəni, elə vaxt orada 2 gündən, 3 gündən bir zəng eləmirdi. Bir zəng deyirdi ki, zəng eləməyin mənim telefonuma. Mən də başa düşmürdüm niyə elə dediyini. Ağlatmışdı mən, deyirdi ki, Gəncədəyəm. Axırıncı dəfə danışdıq oktyabrın 30-u. Həmin gün çox zəng elədi. Yardısa 2-3 dəfə zəng elədi, özü də çox danışdı. Axırıncı sözdə heç vaxt o sözü deməmişdi mənə. Axırıncı sözü bu oldu ki, özündən də, uşaqlardan da müğayət ol. Belə dedi, mən də başa düşmədim. Dedim, yaxşı, belə elədim, sən də özünə müğayət ol. Söndürdü telefonu. Sonra da mənə elə bir başa düşdüm onun nə dediyini. Elə, necə deyim, o sual hələ deyən ürəyimdə qaldı ki, niyə belə dedin də, zəng eləyə bilmədim. Elə, səhərsi gündə şəhid olub, oktyabrın 31-i. Amma həmin gün bilmədim mən. Noyabrın 1-i bilmişəm. Həmin günü xəbərləməyiblər mənə. Şəhidin xəbərdir ki, biz xəbər veririz. Biz başda kirayda qalırdıq.
oradaydım mən. Bacımla bir yerdə, bacım gəlmişdi, mən orada qalırdı. Qaynım zəng eləyib bacıma deyib. O da mənə heç demədi. Elə yoldaşımın hərbiçi iş yoldaşı ilə qonşu qalırdıq. O da ailəlidir. Həmin qız da bizdə idi. Bacım gördüm ki, onu çıxartdı söylə, nəsə dedi. Mən hardasa şübhələndim ki, nəsə bu başqa bir şeydir də. Bunlar belə hərəkət eləmirlər çünki heç vaxt. Amma qəbul almaq istəmirdim. Bacım dedi ki, narahat olmaya heç nə olmuyor. Yaralıdır, sadəcə gətirirlər evə. Hətta öz-özümə dedim ki, necə yaralıdır? Yaralını evə gətirmirlər axı. Yaralı olsa xəstəxanaya gedər. Ora qədər yəni başa düşdüm, amma qəbul almadım. Yol boyu görürdüm, elə bacım da ağlayır. Risk eləyib o sualı ona verə bilmirdim ki, niyə ağlayırsan? O sualı vermədim. Danışanda deyil ki, gələnə xaric edəyim, arzusu var ki, gələnə sürəsə etsin. Əlbəttə var idi. Nə yaşadı ki, bütün arzular ürəyində getdi. Məsələn, avqust ayında maşını sürməyə həddini artıq çox xoşlayırdı. Amma heç qismət olmadı ona bir maşın almaq. Avqust ayında prav almışdı. Özdə bilirsiniz, xasiyyəti necə idi, uşaq kimi idi. Sevinə-sevinə gətirdi pravanı mənə ki, bax, prav almışam, göstərdi. Üstündən 2 ay keçdi, şəhid oldu. Heç nə maşın ala bilmədi özünə, nə ev, heç bir şey. Yəni, bütün xəyalları ürəyində qaldı və ən əsası da balalarını doyamadı. Amma həqiqətən də əli üstümüzdədir, o deyirlər, şəhid ölmür. O çox doğru sözdür. O günlərdə xəstəxanadan həkim zəng eləyib mənə ağlaya-ağlaya. Deyir ki, gələcəm bugün Ayazı ziyarət eləməyə. Ayazı evdə gəlib dəyirək, həkimlər yoxlanış eləyirlər evdə balaca uşağı. Mən dedim ki, bəs niyə ağlayırsınız? Qayıtda deyir ki, mən sənin yoldaşı heç görməmişəm həyatda, bircə dəfə də olsun görməmişəm. Amma dünən gecə mənim yuxuma girib, Zaur hərbi formadaydı, əlində də silahı var idi. Deyir, qarandığı idi, böyründə 2 dənə balaca oğlan uşağı var idi, biri sağında, biri solunda. Deyir, əsəbləşdi mənə, giləyiləndə, dedi, niyə gedib Ayazı dəymirsən, niyə Ayazı ziyarət eləmirsən, belə deyib. Mən dedim ki, həmin gecəndə Ayaz yatmamışdı, çox narahat idi, yatmadı həmin gecəni. Mən dedim ki, bəs gecə Ayaz yatmıyor, belə narahat olub. Yəni, görürəm ki, həqiqətən də bir əli balalarının üstündədir elə. Özü cənnətdə olsa da, mən deyirəm, yeri rahatdır. Bilirəm ki, onun da yeri rahat deyil, balalarına görə narahatdır. Onlara doymadı getdi. Nə o dünyada rahatdır, nə o dünyadan rahat qala bilir, nə bu dünyaya gələ bilir. O da narahatdır. Nə bilim, sadəcə yaşayırıq. Nə deyim, inşallah bir gün biz də hamımız gedəcəyik. Allah qismət eləsin ki, onun adına layiq ballarını böyüdə bilim. Sonda da gedim onun yanına. Allah qismət eləsin, onu görə bilim. Şəhid olan yuxuda girmişdi. Şəhid olan günü, həmin günü mən heç otaqdan çıxmadım. Çalışırdım ki, yatım yuxuma gəlsin. Düzdür, o da çox çətindir, adam yata bilmir də, elə vəziyyətdə. Həmin gün görmədim, yox, heç yaxşı yata da bilmədim. Yəni, nə qədə eləyirdim, özümü toplayayım, yata da bilmədim. Üç günü idi, şəhid oldu o. Nə yuxudan yuxu idi o, nə də oyaq deyildim, belə deyimsə. Yağışın səsini eşidirdim, gecə dəhşət yağış yağırdı həmin günü. Həqiqətən də yağırdı. Yağışın səsini eşidirdim. Amma gördüm ki, üzünü görmədim. Gördüm bütün kəfənin içində. Bildim ki, amma zavurdu həmin insan. Qapını açdı, işıqlı bir formada gəldi otağa. Özümü toplayıb danışa bilmirəm. Dəhşət bir şey idi o. Gəldi, diz söçdü yerdə. Nə qədər ağladı. Onun hüngürtüsü mən eşidirdim. Həddindən çox ağladı, danışdı, ağladı, danışdı, amma nə dediyini başa düşmürdüm, çox danışdı. Axırda da gedəndə döndü, yenidələ qapıdan çıxıb gedirdi eyni formada. Döndü, bir dənə yazıq sözünü eşitdim mən. Da bilmədim nə dedi, nə demədi. Bir dənə yazıq sözünü eşitdim. Çıxdı, getdi, mən oyandım, yuxudan oyandım.
Eşittim, gördüm ki, yağışın səsi gəlir. Bildim ki, bu yuxu deyilmiş də. Bəlkə də bilmədim indi yuxu imiş, yoxsa neymiş, amma onun gəlmiş də. Yoldaşınızdan kitab yazılsaydı, o kitabın adı nə olmalı istəyirdiniz? Kitabın adı, məncə mənə bey olmalıdır, vətən mənə oğul dedi. Çünki həqiqətən də şeirimiz var. Vətən mənə oğul desə nə dərdim, Mamır olub qayasında bitərdim. Azərbaycanı sevin. Sevin Azərbaycanı. Hər şehidin ardından bir türkü söyleyin. Sen de benim ardımdan bir türkü söyle, ağlama anne, gidiyorum ben. Səbir versin. Sağ olun. Nə deyək Allah? Evet, 30 illiyimiz həsrətimizə son qoydular. Biz fəxr edirik ki, belə igidlərimiz var. Çox sağ olun ki, belə bir igid böyütmüsünüz. Azərbaycana, vətəninə layiqli bir övlad böyütmüsünüz. Bizim buraya gəlməyimizin məqsədi Sumqayıtda muzey açılmaqdır. Və o muzeydə istərdik ki, əmanət muzey olacaq. Və Sumqayıt şəhidlərimizə əmanət olacaqdır. Və biz də istərdik ki, siz bizə igidimizin əmanətini verəsiniz. Biz onu orada yerləşdirək. Buyurun. Zarun giyindiyi hərbi köynəkdir. Çox sağ olun. Buyurun. Allah səbir versin. Sağ olun.